Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Nebina Muhammedin ve ala alihi ve sahbihi ve men tebiyahum bi ihsanin ila yevmiddin emma ba'd. Değerli kardeşler, Hoca Allah'ın müvaffakiyetiyle tefsir derslerimize kaldığımız yerden devam edirik. Bugün Allah'ın izniyle Zelzele suresinin tefsirini götüreceğiz. Hoca Allah Zelzele suresinde buyurur ki: "Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İza zulziletil ardu zilzalaha." Yer titreyip lerzeye geleceği zaman. "Ve ahracatil ardu ethqalaha." Yer öz yükünü bayra atacağı. "Ve qalel insanu ma laha." Ve insan ona ne olup diyeceği zaman. "Yevme izin tuhaddisu ahbaraha." Hemin gün yer öz ehvalatlarını danışacak. "Bi enne rabbeke evhalaha." Çünkü Rabbin ona ilham yoluyla böyle buyuracak. "Yevme izin yasturun nasu eştaten li yurav a'malahum." O gün insanlar emellerinin onlara gösterilmesi için deste deste gelecekler. "Femen ya'mel mithqale zerratin hayran yarah." Zerre kadar yaxşılık eden əvəzini alacaktır. "Ve men ya'mel mithqale zerratin şerran yarah." Zerre kadar pislik eden de əvəzini alacaktır. Demeli kardeşler, Şeyh Abdurrahman Es-Sa'di rahimehullah bu ayənin təfsirində, bu surənin təfsirində buyurur ki, ilk öncə bu Mədinə surələrindəndir. Zəlzələ surəsi Mədinədə nazil olan surələrdəndir. Burada deyir Allah Azza ve Celle qiyamət günü baş verəcək işləri, bəzi işləri xəbər verir. Hansı ki deyir o gün yer sirkələnəcək, çalxalanacaq, lərzəyə gələcək və üstündə olan hər bir şey yıxılacaq. Hər bir bina, hər bir dirək, hər bir bayraq və s. nə var yoxdur ayaq üstə? Hamısı yıxılacaq. Hətta dağlar belə dümdüz olacaq. Dağlar belə dümdüz olacaq, təpələr də düzləşəcək. Dağlar, təpələr düzləşəcək və düz heç bir əylilik olmayan, heç bir çökəyi, çıxıntısı olmayan düz əraziyə dönəcək. Heç bir onda əyrilik olmayacaq. Düz çoraq bir ərazi kimi olacaq. "Və əxracətil ərdu əthqaləhə." Yer öz o ağır yükünü boşaldacaq, çıxardacaq. Bu nə deməkdir? Yəni özündə olan ölüləri və xəzinələri. "Əl-əmvət vəl-kunuz." Ölülər və xəzinələri çıxaracaq. "Və qaləl insan İzə ra'a ma'rəhə." Deyir ki, bu deyir, yerin başına gələn bu işləri gördükdə insan, nələrin baş verdiyini gördükdə deyəcək ki, yəni həmən bu işin əzəmətinə görə, həmən bu işin böyüklüyünə görə, şiddətinə görə, bu şeyləri görəndən sonra deyəcək ki, mələhə, nə olub buna? Ona nə olub belə? Yəni, onun başına nə gəlib? Ona nə etdilər belə ki, o bu hala düşdü. O gün deyir, "Yevme izin tuhaddisu." Hemen günü xəbər verəcək. "El-ard." Yer xəbər verəcək. "Əxbarəhə." Öz xəbərlərini xəbər verəcək. Öz bildiklərindən xəbər verəcək. Maraqlı gəlir, ona yer necə xəbər? Deyir ki, çünki deyir, o öz üzərində olunmuş əməllər haqqında xəbər verəcək. Yer öz üzərində edilmiş əməllər haqqında xəbər verəcək. İstəyir xeyir olsun, istəyir şər. Çünki deyir, yer özü də ümumən şahidlərin içərisində gedir. Qulların əməllərinə şahidlik edən şahidlərin içərisində gedir. Yer özü də nədir? Həmən o şahidlərdəndir. "Bi ənnə rabbəkə əvhələhə." Çünki Rəbbin ona deyir, ilham yolu ilə belə vəhiy buyuracaq, yəni əmr edəcək Allah. Vəhiy edəcək ki, yəni sən xəbər ver. Öz şahid olduqlarını xəbər ver. O da Allahın əmrinə asi çıxmayacaq, Allahın əmrini yerinə yetirəcək və öz xəbərlərini bildirəcək. Kim ki onun üzərində nə iş görüb, hamısından xəbər verəcək. Həmən günü insanlar qiyamət gününə Allah onların arasında hökm verməsi üçün ayrı-ayrı dəstələr şəklində gələcəklər. Nə üçün? "Li yurav əmələhum."
öz əməllərini görməkdən ötürü. Görüm nə ediblər. Allah onlara öz əməllərini göstərəcək. Yaxşı əməllərini və pis əməllərini onlara göstərəcək və həmçinin həmən o əməllərinin mükafatınla necə tam verildiyini görsünlər deyə. Onlara göstərəcək ki, onların o əməllərinin qarşılığını necə tam bir şəkildə verir. Fəmən yə'məl mithqalə zərratin xayran yarah. Kim zərrə qədər yaxşılıq etmişsə, onun əvəzini görəcək. Və mən yə'məl mithqalə zərratin şərran yarah. Kim də zərrə qədər də olsa bir pislik edibsə, şər iş görübsə, onun əvəzini görəcək. Və burada deyir, bütün xeyir. Şeyx Said Rahimullah buyurur ki, bütün xeyirlər, bütün şərlər deyir, buraya daxildir. Zərrə qədər olsa da buraya daxildir. Çünki deyir, əgər deyir, insan zərrə qədər bir şeyi xeyirdən bir zərrəni ola bilər ki, kiçik görər, amma onun əvəzini görəcək, onun mükafatını görəcək. Hətta bundan yəni böyük olan, əgər zərrə qədər olan bir əməlin mükafatı veriləcəksə, daha böyük əməllərin necə? Deməli, onların mükafatları da və ya cəzaları da veriləcək. Və necə ki, başqa ayələrdə Allah Azza və Cəllə buyurur ki, يَوْمə təcidu kullu nəfsin mə amilət min xayrin muhdara və mə amilət min su'in təvəddü ləu ənnə beynəhə və beynəhu əmədən bəidə. Hər kəs etdiyi yaxşı və pis əməllərini qarşısında hazır görəcəyi gün, özü ilə pis əməllərinin arasında çox böyük bir məsafə olmasını arzulayacaqdır. Əl İmran surəsi 30-cu ayə. Və həmçinin başqa ayədə Allah Azza və Cəllə buyurur ki: "Və vəcədu məəminu hadira." Etdikləri əməllərini hamısını qarşılarında necə hazır görəcəklər. Onların etdikləri əməlləri öz qarşılarında görəcəklər. Kəhf surəsi 49-cu ayə. Bu surə xeyir işlərə deyir təşviq eləyir. Hətta az olsa belə. Az olsa belə deyir xeyir işə təşviq eləyir. Və həmçinin şərdən çəkindirir, hətta sən onu az görsən, kiçik görsən belə, şərdən də nəyir, çəkindirir. Bu surə, yəni həqiqətən bizim edəcəyimiz əməllərin heç də gizli qalmayacağını və yaxud da etdiyimiz əməllərin, xeyirlərin unudulmayacağının xəbəridir. Hətta zərrə qədər belə olsa. Ona görə insan nəyin əməlidir? Etdiyi əməlində əcrini Allahdan ummalıdır. Əgər məsəl üçün deyək ki, sən kiməsə yaxşılıq elədin, o nankörlük elədi sənə qarşı. Sən heyfslənmə. Bu onun insanın, yəni onsuz da nankörlük insanın halıdır, öz xislətidir. Amma sən bil ki, o etdiyin yaxşılığın qarşılığını Allah Azza və Cəllə sənə verəcək. Etdiyin yaxşı əməlləri yer sənə xəbər verəcək. Şahid duracaq sənin qarşısında. Kimsə səni bu dünyada yalanlayıbsa, sənə böhtən atıbsa, şər atıbsa, bax bu yer ona şahidlik edəcək. Şahidlik edəcək. Və həmçinin yəni şər əməllərdən də çəkinmək lazımdır. Pis əməllərdən, asiliklərdən, hətta xırda olsa belə çəkinmək lazımdır. Çünki o xırdası belə nə deyir? Haqq hesab olunacaq. Uca Allahdan dərəm bizə işləyib faydalanadı etsin. Və subhanəkə Allahım, həmdik, əşhədu ən lə iləhə illə ənd, əstəğfirükə və ətubu ləyik.